Hər həftə yüzlərlə vətəndaş AF Parkı ziyarət edir. Bu da səbəbsiz deyil. Çünki AF Park yaşayış kompleksində yaradılan yüksək şərait insanları bu məkanda istirahat etməyə və xoş dəqiqələr keçirməyə şərait yaradır. Həftə ərzində uşaqlı böyüklü hər kəsi AF Park yaşayış kompleksinin arasında fəaliyyət göstərən istirahat və əyləncə məkanlarında görmək olar. Biz də AF TV olaraq həmin məkanlara baş çəkdik. İstirahat edən şəxslərin bir neçəsi ilə həmsöhbət oldu. Onlar müsahibə zamanı AF Park'dan razılıq edərək yaşayış kompleksində istirahat etməyin füsunkar olduğunu diqqətə çatdırdılar. İstirahat və əyləncə mərkəzlərində yaradılan yüksək şəraitdən və keyfiyyətli xidmətdən ağız dolusu danışdılar. AF Park sakini deyilik, amma həmişə gəlirik də gəlirik, uşaqları gəlirik. İnşallah Allah qismət eləsin, siyərdir burada evimiz, eşimiz olsun. AF Park sakini deyilsiniz, amma parka gəlirsiniz, yəni şəhərdə yaşayırsınız yəqin ki. Şəhərdən fərqli olaraq, şəhərdə kifayət qədər park var, yəni buranı seçirsiniz, buranı seçməkdə məqsədinizdəndir. Yəni. Uşaqlar üçün maraqlıdır da bura. Əlbəttə, uşaqlar üçün daha gözəldir, maraqlıdır. Bu gün də qızımın ad günüdür, elə gətirdim, oynasınlar, eləsinlər. Sağ olun, sağ olun. Parkda istirahat edirsiniz, buradakı şərait xoşunuza gəlirmi? Buradakı şərait axsaqqallar üçün əvəz edilməzdir. Nəyə görə? Əvvəl siqaret çəkmək heç kəsə icazə vermirlər. Bir dənə içən görmərsən burada, bir dənə boş muzika zad qoymurlar. Çıxırsan ailəvi gəzmək üçün çox əla yerdir, çox xoşuma gəlir. Hakim Zülfüqarlı, mən də buranın sakiniyəm. Çox belə gözəldir, belə uşaqlar can atırlar hamısı ki, burada uşaq əyləncə mərkəzi və mən nəvələrimi də gətirirəm, məsələn, gələndə həftədə bir dəfə, iki həftədə bir dəfə. Bizim üçün, burada yaşayanlar üçün endirimdir, 50%-dir. Yəni, ucuzluqdur, hər şeydə öz qaydasında. Çox gözəl şəraiti var. Sağ olsun, Tovin müəllim də ki, öz həmişə də nəzarətində saxlayır. Xoşunuza gələn xidmətlər hansılardır, hansı xidmətlər daha çox sizə? Ümumiyyətlə, bütün sahələrdə xidmət çox gözəldir. Bütün sahələr. Əsas bu uşaq əyləncə mərkəzi var, çox gözəldir. Yəni, nəvəm gətirirəm bura, bütün hər həftə demir gətiririk bura. Çox əyalıq, çox gözəl. Sağ olsunlar bunu yaradanlar, quranlar. Mən çox səviyyəli şükür kimsə. Çox əyalıq idi, çox. Park çox gözəldir, uşaqların əyləncə mərkəzi çoxdur. Yaxşı uşaqlar yaxşı əylənirlər. Hər şey çox yaxşıdır. Təmiz, mədəni. Uşaqlarımız da bura gələndə rahat oluruq. Heç bir narazılığımız yoxdur. Çox gözəl. Yəni, burada yaşamağınıza baxmayaraq yaşamırsınız burada, amma buranı seçirsiniz. Bəli. Yəni bunun səbəbi üstünlüyü nədir? Elə üstünlüyü rahatçılıq, rahatlıq, sərbəstlik. Parkda fikirlərim budur ki, yəni daha çox böyüklərdən uşaqlar üçün çox rahat bir yerdir. Bağçalar var, uşaq əyləncə mərkəzləri var, xəstəxana açılıb. Yəni çox rahat və əyləncəli bir yerdir məncə. Mən özüm də bura yaxın qalıram. Yəni hər istirahət günündə bura baş çəkirəm, gəlirəm, gəzirəm. Ailəlicə gəlirik. Məncə çox rahat bir yerdir. Yəni hər kəsə də məsləhət görürəm bu parkı. Park çox xoşuma gəlir, hər gün dərslərdən və ya hər səhər gəlirəm, idman edirəm. Hər altın basarım, biz bacımla bura gəlirik, bu park əyləncəlidir. Bəs oyun alətləri necə, xoşuna gəlir oyun alətləri? Bəli. Necədir bura, xoşuna gəlir oyun alətləri? Hə, xoşuna gəlir. Siz gəlirsən sən bura? Siz gəlirsən, kimi gətirirsən bura? Ata. Mənim nəvələrim burada oxuyurlar. Oradan çıxandan sonra gəlib burada istirahət edirlər, əylənirlər. Xoşunuza gəlir park? Gəlir, gəlir. Çox yaxşı. Ən çox, yəni digər parklardan fərqləndirən nədir buranı? Çox səliqəlidir. Çox o, məsəl, məşğuliyyət olan şeylər çoxdur. Mən belə də. Sağ olun, sağ olun. Asudə vaxtınızı maraqlı və rəngarəng keçirmək istəyirsinizsə, bunun üçün hələ gedəcəyiniz məkanı seçməmisinizsə, onda istirahat və əyləncənin, o cümlədən idmanın bir yerdə cəmləşdiyi məkan olan AF Park yaşayış kompleksinə dəvət edirik.